Salam əziz dostlar, xahiş edirəm bunu paylaşın ki, o bəzi insanlarımız, bəzi bizi məsuliyyətdə olan insanlar, bizi vətəndaşlar, dəyərli insanlar, hörmət qoyduğum insanlar bizi dinləsinlər və bizim səsimizi eşitsinlər. Buradan müraciət edirəm Azərbaycan Respublikasının baş naziri, hörmətli Əli Əsədova. Hörmətli Əli müəllim, məcburiyyəm bunu sizi hal-hazırda gördüyünüz Binəqədi rayonu Ceyhun Hacıbəyli 150 Azərbaycan Dillər Universitetinin bir nömrəli yataqxanasında. Burada mən hal-hazırda həm burada yaşayıram, həm də burada da məcburi köçkün kimi burada yaşayıram. İndi mənim də fəaliyyətimlə bağlı bəzi yerlər məlumatlıdır. Hal-hazırda da burada da komendant kimi vəzifəsindəyəm. Buradan məlumat verib bildirmək istəyirəm ki, təbibə zəng eləyirik, təbibin ancaq Şekspirin mahnılarına qulaq asırıq. 3 saat otururuq, gözləyirik, bizimlə telefonumuzu götürüb cavab verən yoxdur. Səhiyyə Nazirliyinə də zəng eləyirsən, heç cavab verən yoxdur. Hal-hazırda yataqxanada koronavirus əgər varsa, deyirlər var, amma hal-hazırda bu yataqxanada da var. Xahiş edirəm sizdən, hörmətli Əli müəllim, baş nazirdən, bizi dinləyən insanlardan, vətəndaşlardan, məmurlardan xahiş edirəm. Bu Azərbaycan Dillər Universitetinin bir nömrəli yataqxanasında koronavirus var, insanların içindədir. Sadəcə olaraq mənə məlumatı verirlər, soruşuram, o skorpomuş gəlir, təcili yardım gəlir, birini aparır, bir də gətirirlər, qoyurlar bura. İlkin bura gəlib yoxlama aparsınlar, gəlsinlər bu insanların qan analizini yoxlasınlar. Hamısı da məcburi köçkünlərdir. Bax, gördüyünüz, bax, deyə bax, görürsünüz. Çoxu da buradan önce qaçıb gedirlər, hələ bir yerə, hələ, hamısı gəlir, deyir, hara gedər, necə edək, kimdən kömək istəyək. Təbib deyə cavab vermir. Təbibin telefonuna ancaq Şekspirin mahnılardır, Michael Jackson'ın mahnılarına qulaq asılır. Başqa heç nəyə qulaq asmır. Xahiş edirəm sizdən, bizim baş nazirimizdən xahiş edirəm. Bu yataqxananın Binəqədi rayonu Ceyhun Hacıbəyli 150, Azərbaycan Dillər Universitetinin bir nömrəli yataqxanası. 100-dən çox ailə var burada məcburi köçkün. Kompakt şəraitdə yaşayırlar. Hərənin də bir otağı var. Otaq da 19 kvadrat. Hər otağın da içində 5 nəfər, 4 nəfər, 6 nəfər, 2 nəfər, 3 nəfər. Qoy bu insanların səsini sizə çatdırıram ki, qoy bu məsuliyyətdə olan bu kim baxır bu koronavirusla baxan bunlar kimlərdir, həkimlərdir, nə bilim elmlər namizədləridir. Yataqxananın içində burdaca başı yavaş-yavaş yayla-yayla gedir. Mənə də keçəcək, sizə də gəlib keçəcək. Bu qardaş, bunun qabağını alın. Nənə bu yataqxanada yaşayan məcburi köçkünlər hara geçsinlər, kimə desinlər dərdini. Təbib deyirəm ki, Şekspirin mahnılarını qoşur. Səhiyyə Nazirliyi də baxmır. Məlumatı buradan verirəm Azərbaycan Respublikasının baş naziri, hörmətli Əli Əsədova. Xahiş edirəm, bu yataqxananı yoxlatdırın. Mən məcburam, çünki dövlət mənə 272 manat əmək haqqı verir. Mən o əmək haqqın halal yeməliyəm. Halal yediyim üçün də sizə məlumat verirəm ki, yataqxanada koronavirus var. Öz də insanları da aparıb yoxlayırlar, qan analizlərini yoxlayırlar, testlər alırlar. Hamısından da çıxırlar, deyir ki, evində müalicə olur. Bura evdə öyle, bura yataqxanadır, otaqdır. Burada birinə düşdü, hamıya yayla-yayla gedir. Və ölkəmin də başçısından da xahiş edirəm. Buradakı yataqxanada yaşayan 50 ailədir, 70 ailədir, yarısı indi hələ bir yerə qaçır. Götürsünlər, aparsınlar yerə, indisinlər Koroğlu metrosunun yanında olimpik binaların karantin altında saxlasınlar orada. Mən hazıram karantin altında yaşama. Bu yataqxananın içində antisanitariya, hamam yox. Hamam yoxdur, hamam olmayan yerdə əlbəttə koronavirus yoxdur. Nə istəyirsən virus olacaq burada. Görün bu yataqxana nə vəziyyətdədir. Xahiş edirəm kömək eləyin də başqa yerimiz yoxdur. Gedək kimə deyə. Təbibə deyirəm də təbiblə vəbşi məşğul olmaq lazımdır. Bu təbibin işi nədən məşğul nədir? Kəsinə yoxlasınlar. Bizim pulumuz da yoxdur ki, gedək qan analizi verib gözümüzü yoxlatdıraq. Bax bu siqnalı verirəm. Koronavirus yataqxanada Azərbaycan Dillər Universitetinin bir nömrəli yataqxanasında məcburi köçkünlərin içində. İndi burada da axırı necə olacaq onun bir Allah bilir bir də müraciət elədiyim insanlar. Xahiş edirəm kömək eləyin. Kömək eləyin. Ha kişilər kömək eləyin.